Dəyərli kanal izləyicilərimiz, Masazır qəsəbəsində hal-hazırda Masazır qəsəbəsində 6 otaq həyət evi təqdim edirəm sizlərə. 2 sotdan artıq torpağın üzərində inşa olunub, tam sənədlidir bir evdir. Qoşa daşla tikilib, mərtəbə arası manolit betondur. Ev yerdən kürsülüdür, gördüyünüz kimi. Bu isə kürsüdür, tam şəkildə görsənir hamısı və evin yanında keçməyə yer də var. Belə yanında keçməyə yer. Yerləşməsi çox rahatdır və mükəmməl bir yerdə yerləşir. Şəhərdən gələndə Masaz ora sağ tərəfdə yerləşir. Hündürdədir. Yolla evin arası 20-30 metrlidir. Yəni demək olar ki yol qırağıdır. Amma belə üzgönüşü var. Altı otaqdır, tam keyfiyyətlidir. Qiymət də ki, videonun sonunda deyiləcək. Sonra qədər izləməyəcəyəm tövsiyə edərdim. Və bu da evin navesidir. Yəni yayda burada oturub durmağa, maşın saxlamağa tam rahat şəkildə istifadəyə yaralı bir üst dörd yığına malikdir. Əl qapısı ayrıdır, pultla dərvozəsi də ayrıdır. Bütün kommunalı var. Qazı, su, işığı, hər bir şey var. Döşəmə də gördüyünüz kimi, kametlə düzülənib. Qiymətdə də real alıcıya yerində endirim olacaq. Mən istəyirəm bu hissədə belə bir kombi xəttinin yerini göstərim. Kombi bura quraşdırılacaq. Qazın xəttidir və ayrıca zircəmi üçün də yer qoyulub. Qapısı da var. Keçirəm evin içində olan şəraiti göstərim sizlərə. Yerdən bu hissədən dörd daş kürsülüdür və o hissədən lap çox hündürdür. Daxil olmuşuq evin içindəyəm hal-hazırda. Əvvəldə dediyim kimi ev 6 otaqdır. 2-ci mərtəbə qalxan pilləkəni görürsüz. Döşəmənin giriş hissəsidir. Dəhlizin baş tərəfində burada bizdə hamam otağıdır. Babələvi təmirli hamam otağı var. Yol qravında yerləşən 6 otaqlı möhkəm tikilmiş bir Hey, TV-də 2.2 sotun içindədir. Və bu da evin belə gözəl mətbəxi var. 1-ci mərtəbədə mətbəxdir. Bütün kommunal var. Yəni su, işıq hamısı çəkili bu mətbəxdə var. Və burada da belə gözəl qonaq otağıdır. 2 pəncərə ilə gördüyünüz kimi bütün otaqların hər birin ayrı-ayrılıqda kombi xətləri çəkilib və belə kombi xətləri çəkilib. Yerləşməsi gözəldir. Yaxınından birbaşa Şəhərə, Xırdalanə gedən marşrutlar var. Yerləşməsi bir daha təkrarlayım, çox gözəl, rahat bir yerdə yerləşir. Qiymət videonun sonuna qədər izləsəniz, tam şəkildə məlumat alandan sonra qiymətlə bağlı məlumatı eşidəcəksiniz. Və burada da bizim bu evin birinci mərtəbədə belə bir böyük yataq otağı var. Sözüm həqiqət mənasında böyük yataq otağıdır. Yəni yataq rahat yataq dəsti rahat şəkildə yerləşəcək. Yəni mas hazırda yol qravında demək olar ki bu qiymətə 6 otaqdan ibarət həyət evi həm də 2.2 sotumsu həyət evi yoxdur. Dəhlizin də kombi xətti çəkilib, pilləkanın alt hissəsidir. Taxta abşivka ilə işlənilib. Təkənin altında artı dəldik boş bir yerə qoyulub, qapısı da var. Qatın ikinci mərtəbədə olan şəraiti sizlərə tam şəkildə göstərəm oxmuşuq. 2-ci mərtəbədə halhazırdır. 1-ci mərtəbədə bir yataq otağı, mətbəx və qonaq otağına baxdıq. 2-ci mərtəbədə bizdə 4 ədəd yataq otağı var və bir hamam otağı var. Sol tərəfdə olan ilk olaraq belə bir geniş balkona çıxışı olan yataq otağını görürsüz. Yataq otağı çox işıqlıdır. Yəni bunu sadəcə gəlib görmək lazımdır. Yerləşməsi də çox mükəmməl yerdə yerləşir. Yəni sadəcə Bu qiymətə masazırda belə yerdə ev yoxdur. Yəni sənədlidir. Və burada da uşaq otağıdır. Ev tam 6 otaqdır. Burada da evin tamam otağını göstərəm sizlərə. 2-ci mərtəbəyə aid olan belə bir hamam otağıdır. Aksesuarlar danışıq əsasındadır. Raşət vermək də mümkündür. Və bu da evin digər yataq otağıdır. Bu da geniş, işıqlıdır. Evin tikilişi çox mükəmməl formada tikilib, qoşa daşla, mərtəba arası manalet beton tam keyfiyyətlə inşa olunmuş və iki bundan qabaq inşa olunmuş bir evdir. Yəni ev tam şəkildə oturmuş bir evdir. Və bu da evin sonuncu 6 yataq otağıdır. Yəni ümumi 5 yataq otağı var və bir qonaq otağı var. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Evin qiyməti ilkin olaraq 125.000 manatdır. Nağd satılır olmayanlara qismət alan Allah xeyrin versin. 125 min manata təklif olunan bir 6 otaqdan ibarət olan bir həyət evinə izlədik. YouTube kanalımıza abunə olun. Gələcəkdə bina və həyət evlərlə bağlı olan video görüntülər satışa çıxanda siz ilk olaraq sizdə izləyə bilərsiniz. Son arzularınız üçün sizə təşəkkür edirəm.